Hörmətli dostlar, hatırladıram ki bu şiir Sakit İlkin'i niyə öyrədirdin özünə məni? Şiirinə cavab olaraq gözəl şairimiz Solmaz Şirvanlı tərəfindən yazılmışdır. Sən niyə öyrətdin özünə məni? Şiirinin ən şahı deyərdim bunu. Sarı yağa dönüb yayıldı cana. De səni sevməz kim, de hansı sona. Sən niyə öyrətdin özünə məni? Bu ki nəğmə deyil, ahdı nalədir. Gözlərdə çay olan qanlı yalədir. Köstündən yaralı əlvan lalədir. Aşıq eyləmişsən sözünə məni. Sən niyə öyrətdin özünə məni? Bilmirəm nə yazın bənzəri olsun. Həsrətin misalın saçılı yolsun. Qoyma xəyalların könlümü çalsın. Müştaq eyləmişsən gözünə məni. Sən niyə öyrətdin özünə məni? Elxan da oxuyur, ürək yandırır. Sanki damarımda qanı doldurur. Ağlar xəyalımı elə sındırır. Yandırır bu eşqin közünə məni. Sən niyə öyrətdin özünə məni? Solmazın ruhunu çalıb bu nəğmə. Dolub ürəyimdə qalıb bu nəğmə. Özümü özümdən alıb bu nəğmə. Salacaq yollara izinə məni. De, niyə öyrətdin özünə məni? Şehrimin en şahı deyərdim bunu. Şehrinin en şahı deyərdim buna. Sarı yağa dönüb yayıldı cana. De səni sevməz kim, de hansı sona. De səni sevməz kim, de hansı sona. Sən niyə öyrətdin özünə məni? Bu ki nəğmə deyil, ahdı nalədir. Gözlərdə çay olan qanlı yalədir. Köksündən yaralı əlvan lalədir. Aşıq eyləmsən sözünə məni. Sən niyə öyrətdin özünə məni? Bilmirəm nə yazım bənzəri olsun. Həsrətin misalın saçını yolsun. Qoyma xəyalların könlümü çalsın. Müştaq eyləmişsən gözünə məni. Sən niyə öyrətdin özünə məni? Elxan da oxuyur, ürək yandırır. Sanki damarında qanı dondurur.
Dağlar hayalımı elə sızdırır, yandırır bu eşkin çözünə mən sən niyə öyrətdin özünə məni? Solmazın ruhunu çalıp bu nəğmə dolu ürəyimə qalıb bu nəğmə. Özümü özümdən alıp bu nəğmə salacaq yollara izinə məni. Niyə öyrətdin özünə məni? Niyə öyrətdin özünə məni? Özünə məni?